Və sonda Yevlağın Ərəbbəsirə kəndində baş verən maraqlı olay hər kəsin təəccübünə səbəb olub. Təbiətlə insanın qarşılıqlı və sağlam əlaqəsi isə həyatda bizim hələ də bilmədiyimiz neçə-neçə möcüzələrə yol açır. Elə indi təqdim edəcəyimiz sujet də təbiətin qeyri-adi hadisəsindən bəhs edir. Artıq həyatımızın az qala hər anında möcüzələrlə və bir-birinə maraqlı hadisələrlə qarşılaşmağımız təbii hala çevrilir. Ancaq bu hal nə qədər təbii olsa da, insan övladını hər dəfə təəccübləndirir. Belə maraqlı hadisələrdən biri də Yevlax rayonunun Ərəbbəsirə kənd sakini Vidadi Şöybovun təsərrüfatındadır. Belə ki, bir meyvə ağacının üzərində 4 cür meyvə bar gətirib. Gördüyümüz bu meyvələr bir ağacın üzərindədir. Yəni, 3 növ armud və 1 növ almadır. Burada 2 növ armud meyvə gətiribdir, 1 növ armud meyvə gətirir. Bu alma yetişir avqust ayında, armudlar yetişir yay və payız aylarında. Vidadi Şöybov özü ixtisasca aqronomdur. Hələ sovetlər dönəmində müxtəlif meyvə sortları yetişdirməyə maraqlı olan aqronom bu işini indi də davam etdirir. Mən ümumiyyətlə aqronom sənətinə vurğunam, hətta uşaqlıq dövründən. Biz öz zəhmətimizlə zövq almışıq və fəxr edirik ki, bugün də aqronom olmuşuq. Bəli, uşaqlıqdan bu sənətə vurğunluq. Hətta uşaqlıqdan hər bir ağaçda yeni üsullar araşdırıb, axtarıb tapmışıq. Vidadi Şöybovun təsərrüfatındakı bu ağacda iki cür müxtəlif növlü armud və alma yetişib. Aqronom ağacların məhsuldarlığından da razıdır. Birdən-birə çox bir marağa düşdüm ki, mən bir ağacın üzərində müşahidə üçün 3-4 meyvə calayacağım. İstər tumlu meyvələrdə, istər də çərdəhli meyvələrdə. Mən bunu müşahidə elədim və nəticəsi göz qabağındadır və aşkar olunur. Bu ildə məhsul verib də həmən ağaclar. Bəli, bir ağacın üzərində 3-4 növ meyvə calaq etmək mümkündür və bugün də o məhsul istədiyi kimi keyfiyyətli alınıbdır. Digər ağaclarda da belə hala rast gəlmək mümkündür. Belə ki, bağdakı ağacların birinin üzərində şaftalı və el arasında yapon gavalısı deyilən meyvələr var. Vidadi Şöybov deyir ki, bu yetişdirmə üsulunda calağın qələm adlanan və başqa növlərindən istifadə edir. Gələcəkdə də planı var ki, digər kənd təsərrüfatı bitkiləri üzərində də təcrübələr aparsın. Yaxşı gələcək fikirlərim var, yəqin ki, o fikirlərimə nail olacağıq. Bəli, çərdəkli meyvələrim var ki, bir ağacın üzərində 3-4 növ mən calaq üsulundan calamışam və bugün də göz qabağındadır ki, o məhsul veribdir. Tumlu meyvələr də həmsinin 3-4 meyvəni bir ağacın üzərində calayıb və o da müəllim göz qabağındadır ki, o da məhsul veribdir bu gün. Aqronom bitkiyə qayğı göstərmədən ondan məhsuldarlıq əldə etməyin qeyri-mümkün olduğunu xüsusilə vurğuluyor. Atalar demişkən, bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Rəhman Əsadov, Elgiz Mahmudov, Ziya İsmayıloğlu, LTV, Yevlax.